Gəlin bura bibilər. Düz 21 il öncə Nensini ana Azərbaycandan, özür istəyirəm, Rusiyadan atanın. Geri dönəcəyik. Gedim, sənət düzəldim, səni də aparacam dedi. Amma geri dönmədi. Burada Azərbaycanda onun bir həyat yoldaşı var idi. İki oğlu ilə, eləmi? İki oğlu ilə tək başına həyat mücadiləsi verdi. Tərbiyəli, sabah verdi. Tək başına həyat mücadiləsi verdi. İllər sonra o kişi xəstə halda Azərbaycana gəldi, qadın qəbul etmədi. Doğum etdi, bilmirəm. O qadın bu kişinin sevib seçdiyi, güvəndiyi, həyatımdır dediyi, burada qızı Nensi üçün göz yaş tökən o kişi ki var idi, o kişi isə illərlə Nensinin həsrəti ilə yaşadı, elə deyilmi? İllər sonra, əziz tamaşaçılar, 21 il sonra Nensi Azərbaycana gəldi, amma atası ilə yox, bibisi ilə görüş üçün. Nensi studiyadadır, Amerikada tapdıq, əziz tamaşaçılar. Nensini biz burada, ortada, xahiş edirəm, biraz, xahiş edirəm. Düz 21 ildən sonra səni axtarıram, Nensini Amerikada tapdı. 21 ildən sonra təəssüf ki, Nensi atasıyla yox, bibilərlə görüşür. Doğuşumda. Nensi buradadır. Gəlin, güllərə ehtiyac yoxdur, sonra verərsiniz gülləri. Gəlin, Nensini qucaqlayın. 21 il sonra, əziz tamaşaçılar, Nensi əmisi ilə, bibiləri ilə görüşür. 21 il sonra Amerikadan Azərbaycana məhz onlar üçün gəldi. Bu arada Nensi iki dəfə Azərbaycana gəlmiş oldu. Bir dəfə Cahid Şahbazov, bizim dəyərli doktorumuz, onun biletinin alınmasında bizə yardım etdi. Gəldi Nensi Azərbaycana sərhəddən vizaya görə, vizasına problem olduğu üçün geri döndü. Sonra İranla, sonra bizi Amerikada izləyən gözəl Təbrizimin qeyrətli övladlarından olan Ənvər Dozəli onun biletini ikinci dəfə alıb bura göndərdi. Mən həm Cahid Şahbazova, həm Ənvər bəyə buradan təşəkkür edirəm, alqışlayaq. Amerikada, dünyanın müxtəlif ölkələrində qəlbi sən axtarıramdan döyünən, İrandan bizi izləyən, Təbrizdən bizi izləyən hər kəsi bağrıma basıram. Ay Nensi, ay Nensi, Nensi, çox təəssüf ki. Ay Allah, ürəyim sağ ol, qurban, ay xoş qədər. Mənim başına dönüm, ay xoş qədər. Həmə gedir, qazan. Oy, Nensiyə bir sual verim. Nensi, Azərbaycan xoşuna gəldi mi? Çox xoşuna gəldi. Çox təəssüf ki, sənin eşitdiyin xəbər doğrudur. Atan dünyasını dəyişib. Atanın məzarını ziyarət edəcəksən. Və necə də bibilərə oxşuyur, necə də bibilərə oxşuyur Nensi. Gedirsinizmi? Qonaqlıq, hər şey, çiçəkləri gətirin bura. Çiçəkləri gətirin bura. Siz də gedən, gəl xoş gədən. Mən də gedim, mən hara